Əziz izləyicilərim, kanalıma xoş gəldiniz. Bugün sizə kudryaş tortunun reseptini bölüşmək istəyirəm. Bunun üçün əvvəlcə 4 yumurta ağı götürürük. 1 stəkan şəkər tozu. Mikserlə çalırıq. Qarışıq ağardıqdan sonra yumurta sarılarını tək-tək atmağa başlayırıq və az xodda çalırıq. Yumurta sarısını əlavə etdikdən sonra 3-də 1 stəkan duru yağı əlavə edirik və yenidən mikserlə qarışdırırıq. Qarışığımızın üzərinə 1 stəkan un, 1 qabartma tozu, 1 vanilin və 1 çimdik duz əlavə edirik. Və ehmalca qarışdırırıq. Baxın, belə bir qarışıq alınır. Qarışığı əvvəlcədən yağlanmış tavaya əlavə edirik. Və sobada 190 dərəcəli qızdırılmış sobada yarım saat ərzində bişməyə qoyuruq. İkinci hissəni də hazırlayanda eyni qayda ilə hazırlayırıq. Ona görə mən çəkib uzun uzadı göstərmədim. Dəyişiklik bunlardır. Bir stəkan unu yenidən əlavə edirik. Yəni bu qatına, o birisi qatda olduğu kimi. Vanil, qabartma tozu, bir çimdik duz. Bu olduğu kimi, o biri qatda olduğu kimi gedir. Əlavə olaraq 3 xörək qaşığı kakao əlavə edirəm. Və yenidən ehmalca qarışdırırıq. Beləliklə, qorjlarımız artıq hazırdır. Mən 1-2 saat onları soymağa da qoydum hətta ki, kəsəndə rahat olsun. İndi isə bunların hər ikisini 2 hissəyə böləcəyəm. Qıraqlarından bir qədər kəsirik və ovacıyı tortun bəzədilməsində istifadə edəcəyik. Tortun bəzədilməsində 2 cür kremdən istifadə edəcəyəm. Birinci kremdə qatılaşdırılmış südlə 200 qram kərə yağını qarışdırmışam. İkinci kremimizdə isə qaynadılmış qatılaşdırılmış südlə 200 qram kərə yağını qarışdırmışam. İndi çəkib sizə göstərəcəyəm. İzləyicilərimiz, artıq kudryaş tortumuz hazırdır. Siz də bişirin, afiyetlə yiyin. Çox dadlı, çox ətirli bir tortdur. Kanalıma abunə olmağı unutmayın.